Səhiyyə Nazirliyi, Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun tikintisi işlərini həyata keçirən Subpodratçı Kolin İnşaat Turizm Sənayi və Ticarət Şirkətinə məxsus xidməti avtobusun qəzaya düşməsi nəticəsində xəsarət alanlarla bağlı məlumat yayıb. Nazirlikdən bildirilib ki, qəza nəticəsində Bakı Sağlamlıq Mərkəzinə müştərək travmalarla 13 nəfər yerləşdirilib. Qeyd olunub ki, onlardan 11-i Türkiyə vətəndaşıdır. 2 nəfər reanimasiya şöbəsində müalicə alır. Vəziyyətləri ağır kimi qiymətləndirilir. Digər 9 nəfərin vəziyyəti orta ağır kimi qiymətləndirilir. Hazırda müayinə və müalicələr davam edir. Məlumatda bildirilib. Qeyd edək ki, ötən gün axşam saatlarında Kolin İnşaat Turizm Sənaye və Ticarət Şirkətinə məxsus xidməti avtobus Xocavənd rayonu ərazisində olan T3 tunelinin girişinə dönən yolda qəzaya uğramışdı.